Salam, hörmətli televiziya tamaşaçıları. Altay vilayətində olduğumuz müddətdə bir çox yadda qalan, unudulmaz görüşlər keçirdik. Hər bir görüşümüz, soydaşlarımızla olan hər bir görüşümüz bizim üçün hələ uzun müddət xatırlanacaq gözəl bir görüşlərə çevrildi. Bugün biz Barnaulda, Azərbaycan Mədəniyyət Mərkəzindəyik. Bugünkü görüşümüz Azərbaycan Mədəniyyət Mərkəzinin görkəmli nümayəndələri ilə burada müxtəlif sahələrdə çalışan soydaşlarımızladır. İstərdim ki, əvvəlcə bu tanışlıq üçün sözü diasporanın sədri Zeynalov Murad Məmədəlioğluna verək. Birinci növbədə mən öz Azərbaycan xalqıma öz salamımı bildirirəm. Hamısına can sağlığı, uzun ömür arzulayırıq. İkinci növbədə biz sizin kanalınıza, S kanalınıza minnətdarlığımızı bildirir ki, bugün Altay vilayətində siz bizim yanımızdasınız. Biz sizlə fəxr edirik. İstərdik sizin gələcəkdə bütün bu verilişləriniz, kanal verilişləri uğurlu keçsin. Həyatda da sizə can sağlığı. Bizim cəmiyyətimiz 2005-ci ildə qurulub. Bu ülkə 8 ildir ərzindədir. Şükürlər olsun ki, indiyinə kimi müəyyən böyük tədbirlər eləmişik. İndi siz də bunun şahidi oldunuz, görürsünüz, bilirsiniz. İndi sabah da hiss edəcəksiniz bu günləri. Bir şəhər günüdür, şəhərin ad günüdür. Hər halda bu çəkilişi də siz aparacaqsınız, buradasınız bu çəkilişi. Və cəmiyyətimizin üzvlərindən də bəziləri bir gün çıxış edəcək, müəyyən ürək sözlərin Azərbaycan xalqına yetirəcək. Mən bugünkü gündə çox sevinirəm. Ona görə ki, biz Azərbaycan torpağından çox-çox uzaqlarda olsaq da, ancaq bizi Azərbaycan dövləti yaddan çıxartmır. Bugünkü gündə bizim Azərbaycan torpağından gələn gözəl nümayəndələrimizə mən minnətdarımı bildirirəm. Və ikinci, mən bizim Altayski krayda cəmiyyətin yeni çiçəklənən bu cəmiyyətdə rəhbərlik edən Murad müəllimə minnətdarımı bildirirəm ki, bugünkü gündə o, təkcə bugünkü gündə yox, o diaspor olan müddətdən bugünkü günə kimi bütün burada yaşayan vətəndaşların hamısına köməklik və gözəl əl uzatmışdı. Kim dara düşür, onun əlindən tutmuş, kimin nə imkanı yox, ona köməklik göstərmişdi. Cəmiyyət Murad müəllim qeyd elədi ki, 2005-ci ildə yaranıb, 8 ildir. O cəmiyyət yaranan vaxt burdaşların çoxusu şahiddir ki, noldan, sıfırdan başlayıb, nə kimi əziyyətlər çəkilib, o vaxtlar, məsəl üçün, İndi o vaxtla mübahisə eləyəndə cəmiyyətin, Azərbaycanın, Azərbaycanlıların hörməti burada dövlət strukları tərəfindən münasibətinə toxunmaq istəyirəm. Məsəl üçün, indiki zamanda cəmiyyətimiz o qədər qüdrətə malikdir ki, nəinki Barnaul şəhərində, hətta Altay vilayətində dövlət səviyyəsində heç bir dəyərli plana düşülən, dövlət səviyyəsində plana düşülən işlər, görüşlərmi, Azərbaycan cəmiyyətinin istifadə, elə bil ki, hamısında istifadə, iştirak eləyir. Azərbaycan dövlətimizə böyük salam, Azərbaycan xalqımıza böyük salam. Ki Azərbaycan xalqı biz həmişə bilsinlər ki, bizim vətəndaşlar 5000 kilometrdən artıq olaraq Azərbaycan dövlətindən kənarda olmağımıza baxmayaraq, Azərbaycanın burada milli mədəniyyətini biz həqiqətən dərin surətdə saxlayırıq. Mən istəyirəm ki, Azərbaycanımız həmişə yüksək səviyyədə olsun, Azərbaycan xalqımız, Azərbaycan dövlətimiz həmişə kimi möhkəm səviyyədə dursun. Biz də Azərbaycan xalqından, Azərbaycan dövlətindən bu Altay əskirada fəxr eləyək. Azərbaycan diasporundan bayaqdan söhbət getdi.
Azərbaycan diasporu 2005-ci ildən, yəni bu 8 ilində özünü Altay krayında böyük ad qazanıb, xalqını da tanıtdırıb. Azərbaycanın güclü, yəni böyük səviyyədə tanımağı Azərbaycanın diasporun sədalarından yəni tanınmış bugünkü günündə, yəni böyük səhifədə demək olar ki, tanınıldı bugünkü günə. Bizim idmançılarımız da Azərbaycan diasporlar hesabına hamısı tanınılıb. O oxuyan tələbələrimiz də hamısı Azərbaycan diasporun hesabına yəni tanınmışdı bugünkü gündə. Mən də öz Azərbaycanıma salamlarımı deyirəm. Sağ olsun. Salam, hörmətli televiziya tamaşaçıları. Altay illərindən silsilə verilişlərimiz davam edir. Bu gün də bizim verilişimizin qonağı uzaq Sibir illərində yaşayan bir soydaşımızladır. Qonağımız İbrahimov Sibirxan İbrahimoğludur. Onu da qeyd edeyim ki, hələ ötən ilki səfərindən tanıdığım Sibirxan müəllim bu il bizim Kanales televiziyasının böyük bir layihəsi var ki, biz bütün türk elləri haqqında, türk obaları haqqında babalarımızın ruhunu, yaddaşını yaşadan o qədim yurt yuva haqqında silsilə verilişlərimiz olacaq və bu silsilə verilişlərimizi biz Altay ellərindən başladıq. Altay ellərində olan bu ağır, çətin şəraitdə çəkilişlərimizə bilavasitə yardımçı olmuş, həm mənəvi, həm maddi dayaq olmuş bir soydaşımıza həsr etmişik. Elə istərdim ki, verilişimizin əvvəlində bizim hörmətli ziyalımız Sibirxan müəllim özlərinin nəsli haqqında, bu yurtda, bu yuvada, uzaq Sibir ellərində məskunlaşmalarının tarixi haqqında tamaşaçılarımıza öz söhbətlərini edərdi. Elşən müəllim, birincisi siz bizim şəhərə xoş gəlmişsiniz. Biz sizinlə ikinci dəfə görüşürük. Keçən dəfə siz gələndə naşa встреча состоялась в Доме Союза журналистов, где вам вручался диплом как представителя Азербайджана, а именно Шекинского района. Начну с себя, если вы позволите, Изаза Версианис. В 1948 году мой отец был сослан в Сибирь из села Ханабад Евлавского района Азербайджана. У него была там семья, üç kardeşim, iki bacım və atamın birinci həyat yoldaşı. O sürgünə gələndən sonra 48-ci ilə уже sürgündə öz cəzasını deyək, verdiyi 10 il ona iş verilmişdi. Он уже отбывает свой срок наказания в Хакасии, в Абакане. Значит, потом встретил мою маму. В 1953 году, 26 января, родился я. Потом брат, до меня родился Зюлюн, брат, потом Рамазан, Сибирхан. Олар үчүлөр рахмете кетти орда. Оларын кабирлери да бүгүн Абакандады, Хакасиянын коммунарында. И ондан соң дүйнөгө мен келдим. Январдын 26-сы 1953 жылда. 58-ci ildə atam, anamla və qardaşım qurbətlə biz qayıdırıq Mingəçevirə və Mingəçevirdə başlayırıq yaşamağa. Ancaq əsilimiz, kökümüz Xanabaddadır. Ondan sonra dünya, o biri qardaşlarım gəlir, bacılarım gəlir və atamın birinci ali ilə də biz mehriban oluruq. Mənim anamla, papamın birinci həyat yoldaşı var, şey mehriban olurlar. Biz elə bilin ki, bir-birimizə ögey olmamışıq. İndi bugünkü gündə də bir bacım qalıbdır, qalar hamısı rəhmətə gedib. Что касается теперь моей жизни в Сибири, я здесь, я вообще из Мингичевра уехал в 1972 году. 72-ci ildən mən Mingəçevir şəhərini tərk eləmişəm. Əskərlik Sovet-Kitay sərhədində qulluq eləmişəm. 1974-cü ildən mən qəbul olundum burada polisə.
Министерства внутренних дел Советского Союза, еще Советский Союз был. Вот, анамын bütün нәсілі кökü buralıdır. Şey, коммунар, yani Хакасияды, Кемеровская область, Красноярский край, Новосибирская область, Алтайский край. Анамын нәсілі buradadır hamısı. Mənim burada babamın da qəbri var, nənəmin də, xalalarımın da, dayılarımın da. Bir tərəfim bura bağlıdır, bir tərəfim Azərbaycana. No, baxmayaraq, mən həmişə demişəm və deyirəm, mən Azərbaycanlıyam. Çünki mənim familiyam İbrahimovdur. Atamın da adı İbrahimdir, mən İbrahim oğluyam. Bu dəfə də sizin gəlişiniz elə oldu ki, mən Azərbaycanda oldum, anam rəhmətə getdi. Ona görə biz qurduğumuz planlar, mən dediyim kimi Altay, Qorno Altay, Xakasiya və Baykal Gölü, bu hamısı Türk xalqının kökü buradadır. Ona görə sizin hələ böyük işləriniz qabaqdadır, böyük proqramlarınız qabaqdadır. İnşallah gələn il siz may ayın axırına, iyun ayına, yəni may ayın axırında siz bura gələsi olsanız, mən sizə böyük köməkliyim dəyəcəkdir. Məcəd, biz sizinlə birlikdə bu dediyim regionları biz təzdən sizlə getməliyik. Üzeyir Hacıbəyov 20-ci əsr Azərbaycan musiqisinin ilk böyük yaradıcısı olmaqla bir sırada, həm də bu musiqinin araşdırıcısı, tədqiqatçısı, onun əsaslarını və prinsiplərini dərindən dərinə bilən, şərh edən, umumiləşdirən, sistemləşdirən görkəmli alim idi. Musiqi məsələlərinə aid neçə-neçə elmi məqaləsi ilə bərabər Azəri musiqisinin nəzəri cəhətləri üzərində uzun illərdən bəri çalışmalarının ən samballı bəhrəsi Azərbaycan xalq musiqisinin əsasları adlı fundamental tədqiqatı oldu. Koroğludan başqa bütün musiqili səhnə əsərlərinin ribletto müəllifi olan Üzeyir Hacıbəyov mədəniyyət tariximizə həm də son dərəcə istedadlı bir dramaturq kimi daxil olmuşdur. Arşın mal alan, xüsusilə də o olmasın bu olsun ədəbi sujetləri, personajların parlaq xarakterləri, diyaloqların xalqın dilində zərbi məsələlərə çevrilmiş itiliyi, yumoru, duzu ilə Azərbaycan komediya nəvisliyinin klasik əsərləri sırasında Mirzə Fətəli və Mirzə Cəlil məsələlərinin cərcəsindədir. Yeri gəlmişkən onu da qeyd etməliyik ki, Molla Nəsrəddin jurnalında az, ya çox nəşr olunmasından asılı olmayaraq, Üzeyir bəy bir yazıcı, dramaturq, publisist kimi Molla Nəsrəddin ədəbi məktəbinin yetişdirməsidir. Onun saysız-hesabsız siyasi felyotonlarında Mirzə Cəlil ruhu duyulur. Üzeyirin felyotonlarından bir özgə iyi gəlir deyən oponentinə Üzeyir bəy eyni ilə Mirzə Cəlil kəskinliyi ilə "Əfəndim, xahiş edirəm bundan sonra mənim yazılarımı iləməyəsiniz" cavabını verir. Dövrün elə bir mühüm ictimai-siyasi problemi yoxdur ki, Alovlu Üzeyir publiskasında öz əksini tapmasın. 20-ci əsrin sonunda başı min bir bəla çəkmiş Azərbaycan xalqı öz azadlığı, ləyaqəti, müstəqilliyi uğrunda mübarizəyə qalxarkən bu hərəkatın çağırış sədası yenə də Üzeyir bəyin musiqisi oldu. Koroğlu operasının uverturası. Otağında siz Üzeyir Hacıbəylinin operaları ilə tanış oldunuz. Bilirsiniz ki, o 7 opera müəllifidir, 3 operetta. O bir otaqlarımızda siz 3-cü otağımızda Üzeyir Hacıbəylinin operaları ilə tanış oldunuz. Üzeyir Hacıbəyli bilirsiniz ki, 7 opera müəllifidir, 3 operetta. Yeri gəlmişkən qeyd edeyim ki, bu operaların, bu 10 iri həcmli səhnə əsərinin ümumiyyətlə 9-unun həm musiqi müəllifi, həm də libretto müəllifi Üzeyir Hacıbəyli özüdür. Tək Koroğlu operasından başqa. Belə ki, Koroğlu operasının libretto müəllifi Heydər İsmayılov, həmin əsərdəki şeir mətnlərinin müəllifi isə Məmməd Səid Ordubadidir. Bu otaqda siz böyük bəstəkarın operettalarından ibarət bir stent görürsünüz. Daha doğrusu iki stent. Bir orada, bir də burada. Üzeyir Hacıbəyli 3 operetta müəllif olmuşdur. Ər və Arvad, Olmasın Bolsun və sonuncu Arşın Mallan operettası. Bax,
Biz bu il 2013-cü ildə Aşılmalan Operettasının 100 illik yübleyini böyük təntənə ilə qeyd edəcək. Nəinki muzeyimiz, bütün respublikada bu təntənə ilə qeyd olunacaq, müxtəlif teatrlarda, musiqi ocaqlarında bu əsəri yübley ilini qeyd eləyəcəklər, yübleyini qeyd eləyəcəklər. Üzeyir bəy bu əsəri hələ tələbə ikən, Peterburqda tələbə olarkən yazmışdı. O, Peterburqa getməmişdən əvvəl başlamışdı bu əsəri yazmağa, orada tamamlamışdı və onun oxuduğu konservatoriyanın, Peterburq konservatoriyasının rektoru Aleksandr Konstantinoviç Glazunov bu əsərə böyük qiymət vermişdi. Gənc tələbənin, Üzeyir Hacıbəyevin belə bir əsər yazmağına o böyük qiymət vermişdi və gələcəkdə bu əsərin ona dünya şöhrəti gətirəcəyini uzaq görənliklə demişdi. Bax, bu əsər dünyanın dörd qitəsində tamaşaya qoyulmuşdur. Dünyanın dörd qitəsinin insanları, tamaşaçıları bu əsərlə tanışdılar. Bu əsər 4 dəfə ekranlaşdırılmışdır. Bu Üzeyir bəyə böyük şöhrət gətirmiş. Üzeyir bəy bu əsərə görə Stalin mükafatı laureatı adına layiq görülmüşdür. Mən bu olub keçmişlərdir. Mən indiki dövrdəki işimizdən danışmaq istəyirəm Üzeyir bəyin bu əsəri haqqında. Hal-hazırda bu əsərin yubileyinə böyük hazırlıq işləri gedir bizim muzeyimizdə. Müxtəlif sərgilər təşkil olunur. Yubiley günlərində burada böyük konsertlər, Üzeyir Hacıbəylinin ev muzeyində böyük konsertlər təşkil olunacaq. Konferans keçiriləcək bu əsərin yubileyinə aid dair. Mən indiki işimizi vurğulamaq istəyirəm ki, hal-hazırdakı işimiz muzeyin müdiriyyəti bu əsərin oynanıldığı ölkələrə, şəhərlərə, həmin şəhərlərin, ölkələrin teatrlarına məktublar yazır. Oradakı tamaşalardan çəkilmiş foto şəkilləri, proqramları, tamaşalara aid proqramları, sonra bukletləri, afişaları və s. və ilaxır diskləri əgər indiki dövrümüzdə bilirsiniz ki, davam edir aşılmalan, yenə oynanılır müxtəlif ölkələrdə, müxtəlif ölkələrin səhnələrində. Həmin tamaşalardan diskləri müraciət eləyir, rica edir ki, onu muzeyimizə göndərsinlər. Bax, bunlar da onlar bizim müraciətlərimizə cavab verirlər. Bu diskləri, bu əşyaları muzeyimizə göndərirlər. Bunun vasitəsilə muzeyimizin, görürsünüz, yubileyə hazırlıq üçün nə qədər materiallar əldə edirik. Beləliklə bizim həm də muzeyimiz zənginləşir bu əşyaların hesabına. Bax, biz belə hazırlaşırıq Aşılmalanın 100 illik yubileyinə. Bunu bütün respublikada böyük təntənə ilə qeyd eləyəcəklər. İlk növbədə Üzeyir Hacıbəylinin ev muzeyi bu yubileyə əlav xüsus hazırlaşır. Mən 1944-cü ildə Şəki şəhərində Əbdürrahman Abdullayevin ailəsində, Ziyalı ailəsində anadan olmuşam. Orta məktəbi Şəki şəhər 12 nömrəli məktəbdə bitirmişəm. Şəki, 16 il mən Şəki həyatı keçirtmişəm. Mən hətta yuxularımda da ancaq Şəkini görürəm. Şəkidəki evimizi görürəm, Şəkidəki həyətimizi görürəm. Mən Şəkiyə o dərəcədə bağlı insanam. Baxmayaraq ki, 53 ildir mən Bakıda yaşayıram. Amma mən Şəkini çox sevirəm, Şəkiyə bağlıyam. Qismət olarsa, bəlkə bilmirəm, o bir sürü həyatım da, dünyam da, Şəkidə mənə qismət olacaq, onu bilmirəm, o Allahın işidir. Mən orta məktəbi bitirəndən sonra qardaşımın Arifin təklifi ilə Bakı Dövlət Universitetinin, Azərbaycan Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsinin Türk Filologiyası şöbəsinə daxil olmuşam. O dövrdə o şöbəyə 7 nəfər qəbul olunurdu və ancaq iş stajı olanları qəbul edirdilər.
Ona görə mən 8-ci sinifi bitirəndə tətilimi mənim İpək kombinatımda keçdi. 3 ay orada şəhirdə olduqdan sonra krepdişin şallara saçaq töyükmək öyrəndim və 2 il dərsdən gəlirdim, gelirdim kombinatdan. Mən o şalları götürürdüm, gəlirdim. Ondan sonra dərslərimi eləyirdim. Axşam saat 11-dən sonra başlayırdım şallara saçaq töyməyə ki, mənim əmək stajım olsun. Və ona görə də mən getdim. 5 imtahandan 24 bal topladım. Əmək stajım olduğuna görə məni o şöbəyə qəbul elədilər. Universitetdə Türk Filologiyası şöbəsində oxuduğum illərdə çox yüksək səviyyəli müəllimlərdən təhsil almışam. Mənim müəllimlərim Türk dili müəllim Cabbar Cabbarov çox böyük şəxsiyyət idi. Cavanlıqda Türkiyədə işləmişdi, yüksək. Orada işləm fəaliyyətinə görə o da başı çox ağrımışdı. Amma universitetdə nadir mütəxəssis kimi 57-ci ildə açılan Şəxsşünaslıq Fakültəsində o Türk dili dərs müəllimi işləyirdi. Mən 60-cı İndi Türk nəsri, o Yaşar Kamal, ondan sonra böyük-böyük yazıçıların romanları, cilid-cilidli romanlarından sonra əsas yayılan hekayəçilikdir. Hekayəçilikdir. Orxan Kamaldan tutmuş, Səbahəddin Ali, onun Saif Faiq, onların görkəmli şəxsiyyətlərdir. Yenilik gətiriblər ədəbiyyata. Həm qərbin təsiri ilə, həm öz yenilikləri ilə. İndi Türk ədəbiyyatında hekayəçilik ən zəngin janrıdır, ən yenilik gətirən janrıdır, dildə, formada, quruluşda, hər barədə. İndi mən əsas onun tədqiqinə məşğul oluram, mən öz peşəmi sevirəm və mən çox məmnunam ki, o vaxtı
Türk adı yasak olan bir dövrdə bir məqaləmiz 4 il, 5 il çapda yatırdı. O çətinliklə də olsa, mən o dövrdən indiyəcə, mən nədir, 4 ilə bir məqalə, 5 ilə bir məqalə Azərbaycan Elmlər Akademiyasının xəbərlərində, ondan sonra Bəkir müəllimin başçılığı ilə o nömrələr çıxırdı. Orada çap elətdirmişəm. İndi 50-dən çox məqaləni, 7 kitabın müəllifiyəm və mən bundan fəxr və qürur duyuram. Hörmətli tamaşaçılar, hal-hazırda biz Şəkimizin ən qədim kəndlərindən biri olan Qoxmuq kəndində, qədim bir məhəllədə, Nazar Uşağı məhəlləsindəyik. Bu qədim məhəllə, ümumiyyətlə Qoxmuq kəndinin Şəki xanlarının nəsilləri ilə çox geniş əlaqələri olmuşdur. Elə Kərim Ağa Fatihin də kitabında bu barədə qısa da olsa məlumat verilir. Ümumiyyətlə Şəki Azərbaycanımıza çoxlu görkəmli şəxsiyyətlər vermişdir. Alimlər, sərkərdələr, şairlər, dramaturqlar, ziyalılar. Belə ziyalılardan biri də 1900-cü ildə bax gördüyünüz bu müqəddəs ocaqda dünyaya göz açmış Nuru Hacı Cəmaloğlu Əfəndizadədir. Şəki torpağı tariximizdə önəmli yer tutan onlarca şair, yazıçı, memar, bəstəkar, alim, musiqiçi, müəllim, sənətkar, sərkərdə yetişdirib. Bu şəxsiyyətlərdən çoxu yalnız ölkəmizdə deyil, bütün dünyada tanınıb. Çalışacağıq ki, həmin şəxslər haqqında tez-tez məlumat verək, onları unudulmağa qoymayaq. Bu gün haqqında danışacağımız şəxs isə Şəki ziyalılarından biri olan Nuru Əfəndizadədir. Nuru Əfəndizadə 1901-ci ildə Şəkinin Qoxmuq kəndində dünyaya göz açıb. İlk təhsilini Qoxmuq Rus-Tatar məktəbində alıb. Rus dilini mükəmməl bilib. Şəkinin tanınmış din xadimlərinin yanında dərs alması isə Ərəb-Fars dillərini bilməsində və bütün şərq ölkələrində tanınmasında mühüm rol oynayıb. Zəngin kitabxanası olan bu ziyalı, gözəl şeirlərin də müəllifidir. Milləti elmə, vətənpərvərliyə çağırışı ilə seçilən, eloba arasında böyük hörmət və nüfuz sahibi olan Nuru Əfəndizadə 1938-ci ildə sürgün edilib. Ömrünün 8 ilini uzaq Sibirdə, Novosibirskdə keçirib. Əfsuslar olsun ki, Nuru Əfəndizadə öz arzularını gənc nəslə təhsil vermək, kitablar nəşr etdirmək kimi istəklərini tam həyata keçirə bilməyib. Vaxtsız əcəl bu arzuları yarımçıq qoyub. 1955-ci ildə dünyasını dəyişib. Çox savadlı, natiq idi. Əlbəttə, dini sahədə işləyib. Şəhər üzrə də əfəndi olub. Onun o qədər gözəl nitqi var idi ki, o hamını cəlb eləyirdi özünə danışarkən. O adam da köhnə o Qoxmuq şkolunda təhsil alıb. Hacı Əfəndi var idi, oxutdu olub. O da çox dövrünün savadlı adamlarından olub. Xeyirxah adam olub. Yetimə, kasıba, həmişə hörmət edən adamlar olub onlar. Onlar da Qoxmuq şkolu, Qoxmuq məktəbində təhsil alıblar. Əlbəttə, Qoxmuq şkolu, məktəbi bizim tarixdə bu məşhurdur, hamının fikrindədir. O yaddan çıxmır, o bir abidə kimi qalması gənclər üçün çox yaxşı olar. Gənclər həmişə xatırlayar. Hacı Nuru Əfəndidən bizə onun haqqında yazılmış, dildən dilə keçmiş xoş xatirələr, bir də gördüyünüz bu gözəl, qiymətli, qədim əlyazmaları olan böyük bir sərvət
yəni onun kitabxanasından indiyə gəlib çatmış bu gözəl, qiymətli kitablar qalmışdı. Nə deyim mən sizə? Allah sizə can sağ versin, ömür versin. Sənət aləmində biz sənətkarlar həməşə qabağcıl olmuşuq. Azərbaycan xalq rəqsləri çox zəngindir. Çünki Əlbaba müəllim bizə elə zəngin rəqslərin nümunələrini göstərib ki, onlar heç vaxt yaddan çıxmayacaq. Biz o rəqslərlə bütün dünyanı gəzmişik. Hər bir zaman biz xaricdə olanda bizi ümumiyyətlə ucaldırdılar ki, siz nə qəşəng, nə gözəl oynayanlar olmuşsunuz. Düzdür, bizdən qəşənglər də oynayanlar olub. Ancaq biz cavan olmuşuq, o cavanlığımızı həməşə qoruyub saxlamışıq. Azərbaycan mədəniyyətini biz dünyada tanıtmışıq. Hara gedmişiksə, hələ bizim doğrudan da bu rəqsda olmağımızı üzümüzü açıq aydın deyə bilər. Siz rəqqas yox, siz rəqs ulduzlarısınız. Bizim tamaşaçılar qarşısında gözəl çıxışlarımız olub. İnanın ki, biz elə rəqslərimiz olur ki, biz onları bir yox, 5 dəfə təkrar eləmişik. O xalq rəqslərinin adını hamısı sizin bir-bir saya da bilərəm. Azərbaycan rəqslərindən Azərbaycan suidəsidir, neftçilər suidəsidir, vətən suidəsidir, gənci rəqsidir, çobanlar rəqsidir. Ümumiyyətlə, rəqslərimiz çoxdur. Adların yada salsıq, işte, çaymaqla da qutarmayacaq. Sevə-sevə xalqımızın rəqslərini sizə həməşə biz təqdim eləmişik. İndi ən gözəl rəqslərimizdən biri də olan bizim Azərbaycan suidəsi olub. O hər yerdə özünü göstərib. Bütün dünyada o rəqs həməşə uğurlarla qarşılanıb. O Azərbaycan rəqsi də elə mən üzərimdə qurulub. Mən onu həməşə gözəl ifa eləmişəm. Tək mən yox, bizim çox solistlərimiz o rəqsi oynayıblar. Aliyyə xanımla bir yerdə oynamışıq o rəqsi, Nayla xanımla bir yerdə oynamışıq. Əminə Dilbazı ilə bir yerdə oynamışıq, Roza Cəlilov ilə bir yerdə oynamışıq. İş onda deyir ki, biz bir-bir oynamışıq, yox. Həməşə biz bir yerdə çıxış eləmişik, bir yerdə ifadə eləmişik. Bizim ən gözəl rəqslərimizdən biri də dostluq suitəsi olub, dostluq rəqsi olub. Çünki o dostluq rəqsində bütün millətlər haqqında orada rəqs gedib. Əlbaba müəllim bu rəqsi elə qurub ki, harada, hansı dünyanın harasından gəzirsə, o rəqsi baxılırdı, alqışlanırdı. Ən çox sevdiyim rəqslərdən biri futbolçu rəqsidir, bulaq başındadır, naz eləmədir, çobanlar rəqsidir. Biz həməşə bütün bu rəqsləri barmağımız üstə, dırnağımız üstə, dizlərimiz üstündə oynamışıq. Nəsə, sizə çox demək istəmirəm bu rəqslərin barəsində. Onsa sizə çox deyə bilər bu rəqslərin barəsində. Azərbaycan rəqslərini biz dünyanın hər yerində tanıtmışıq. Elə bir dünya xalqları qalmayıb ki, ola bizim rəqslərimizi görməsinlər. Mən fəxr edirəm ki, bu sənəti seçmişəm. Bu sənətin qarşısında baş əyirəm. Çünki bizim bu Azərbaycan milli rəqsi var ki, bu bütün dünyanı bizi gəzdirib, bütün dünyada bizi şad eləyib. Bu bizim rəqslərimiz olmasaydı, mən bütün dünyanı gəzməzdim. O da bizi həməşə sevindirir ki, biz rəqslərlə bütün dünyanı gəzmişik, hər yerdə sevinmişik. Mən necə bir solist kimi Azərbaycan rəqslərinə əməkdar adı veriblər mənə. Mən bu əməkdar adı almağına görə çox sevinirəm və hamıya öz minnətdarımı bildirirəm. Milli rəqslər bizim varlığımızdır, bizim tariximizdir, bizim gələcəyimizdir. Çünki milli rəqsini bilməyən adam özü də rəqqas ola bilməz. Milli rəqsimiz bizim dilimizdir, canımızdır, xalqımızın adıdır, şöhrətidir. Çünki milli rəqsin adı gələndə biz özümüz o qədər sevinirik ki, hələ bir ki, özümüz elə rəqqas da olmuşuq bu dünyada. Milli rəqslərimizi sevin, uşaqlarınızı öyrədin, o uşaqlar da bizi qoyub bütün dünyada tanıtdırsın, şöhrətimiz uzalsın. İsmail bəy Qutqaşınlı Qutqaşın şəhərində Nəsrullah Sultanın evladı olubdur. Nəsrullah Sultanın 5 evladı olubdur. Onlardan deməli ən kiçik İsmail bəy olubdur. O dövrdə ki, Gülüstan müqaviləsi bağlandı və Azərbaycan artıq Rusiyanın işğalı altına keçdi. Həmin dövrdə hər bəy xan ailələrindən bir uşaq Rusiyaya aparıldı. Burada iki məqsəd güdülürdü. Həm Rusiyada uşaqları oxutub Azərbaycana qaytarmaqla Azərbaycanda Rus mədəniyyətini kök saldırmaq. İkincisi bu idi ki, bəylər, xanlar Rusiyaya qarşı heç bir mənfi çıxışlar etməsin. Məhz Nəsrullah Sultanından bir evlad istədiləndə, yəni o da məcbur oldu ki, İsmail bəyi versin.
Amma bunun başqa şərtləri də vardı. İsmail bəy gözəl at çapa bilirdi. Baxmayaraq ki, o ən kiçik idi, o vaxt onun təxminən 10 yaşı var idi. Amma Rusiyadan gələn, deməli, general İsmail bəyi seçdi. Çünki onun at çapmağı, onun dünya görüşü, fransız dilində bilməsi, çünki onun anası İsmail qızı idi. O amma, deməli, çox yerdə olmuşdu o dövrdə və fransız dilini öyrənmişdi. Fransız dilini bildiyinə görə də öz evladı İsmail bəyi çox zəkalı gördüyünə görə onu İsmail bəyə deməli, fransız dilində öyrətmişdi. Deməli, Rusiyadan gələn general İsmail bəyi artıq Rusiyaya apardı və orada hərbi məktəbdə, kadet məktəbində oxuturdu. Artıq 16 yaşdan İsmail bəy hərbi işinə başladı. O, deməli, birinci Tiflisdə başladı, ondan sonra isə Rusiyada, Polşada və başqa yerlərdə. Ondan sonra təzədən yenə Tiflisə qayıtdı və başqa yerlərdə Azərbaycanda işlədi. İsmail bəy Qutqaşında, bax bu stenddə gördüyünüz kimi, deməli, Rusiya-Türk müharibəsində və Rusiya-İran müharibələrində iştirak edib və orada 15 medal qazanıbdır. O medalların siyahısı, bax, bizim bu stenddə artıq öz əksini tapır. Baxmayaraq ki, İsmail bəy artıq bir neçə il işləmişdi, amma ona lazım olan rütbəni verməmişdilər. O artıq Rus çarına məktub yazır və Rus çarından xahiş edilir. Həmin o məktub bizdə buradadır. Bəsdir, mən birazdan Azərbaycana qayıdacağım. Azərbaycan xalqı və qardaşlarım artıq neçə illərdir özləri öz rütbələrinə, özlərinin layiq olan hər bir şeyə çatıblar. Amma mən bu qədər medalamama baxmayaraq, hələ də mən istədiyim rütbəni almamışam. Ondan sonra İsmail bəyin artıq bu məktubdan sonra vəzifəsini get-gedə böyüdürlər və İsmail bəy Qutqaşınlı istədiyi rütbələri istədiyi çatır. Bax, burada deməli, İsmail bəyin məktubunun surəti var. İsmail bəyin Peterburqun deputatı olması olan kağızın deməli, surəti var. Və müharibədə iştirak elədikləri deməli, kağızlardır ki, burada onların surətləri qoyulubdur. İsmail bəy Qutqaşınlı deməli, Azərbaycan artıq qaydanda Azərbaycan xalqının çox kasıb yaşadığını görür. İsmail bəy oradan artıq qaydanda onun böyük miqdarda pensiyası var idi. Çünki o 25 il Rusiyada işləmişdi. Deməli, həmin dövrdə Rusiya ki, Polşanı işğal elədi, orada komendant saatı yaratdı. Və həmin komendant saatını başına İsmail bəy yolladılar. Çünki İsmail bəy çox humanist insan idi, həm də yaxşı deməli, hərbiçi idi. Həmin dövrdə ki, İsmail bəy ora getdi və o aristokrat ailə cəmiyyətlərində iştirak elədi. Və o xanımların və bəylərin orada çox böyük hörmətin qazandı və ondan xahiş elədilər ki, elə bir əsər yaz ki, biz şərqi öyrənək. Görəksiniz, bu qədər mədəniyyətdə olan bir xalq yaşayışı necədir? Yəni, İsmail bəy çox, elə bir vicdan zabi demərəm, amma çox belə bu həyatı yaşadığına görə artıq ağır ürək ağrısı sarsıntılar keçirirdi. O vaxtı, deməli, İsmail bəy o qədər Ruslara bağlamış və o qədər inanırdı ki, İsmail bəy artıq Şəki üsyanını yatızdırmaqda birinci rol oynadı, Quba üsyanını yatızdırmaqda, Şeyh Şamil dövründə Şeyh Şamilin üsyanını yatızdırmaqda, hamısını bulan İsmail bəyin əli oldu və əsas rolu daha doğrusu İsmail bəy. Və zaman keçə-keçə onda fikirləşdi ki, mən artıq Türkiyə ilə birləşməliyim və doğrudan da mən də Şeyh Şamil kimi, Şəki xanları kimi mən də öz vətənimi artıq Rusiyadan qutarmalıyam. Və bu fikirlə də o Məkkə səfərinə gedəndə Türkiyədə bir neçə adamlarla görüşdü. Oranın generalları ilə, onların böyükləri ilə və Azərbaycanı kömək istədi Rusların əlindən qutarmaq üçün. Amma artıq geç idi çox şey. Demək, İsmail bəy orada məktublaşırdılar oradakı dostlarına və gələn yavəri Ermənistanda Məlikov familiyalı başqa bir insan, mayor tutur və həmin məktubu çara yollayır. Baxmayaraq ki, 25 il İsmail bəy Rusiyada bütün müharibələrdə iştirak eləmişdi, yaxşı özünü göstərmişdi, general-mayor rütbəsinə qədər qalxmışdı, amma artıq İsmail bəyin üstünə gizli nəzarət qoyuldu və İsmail bəyin hər bir hərəkəti izləndi. Bunlar həmçə İsmail bəyin artıq son həyatında ona ağır təsirlər eləyirdi. Və onu öz vətənin kimisə ayağının altında qalması və özü bu işdə böyük rol oynamaq onu çox əsəb keçirirdi. Və İsmail bəy get-gedə artıq bu əzablardan elə bir yorulurdu. Deməli, bu otaq İsmail bəyin iş otağıdır. Bax, gördüyünüz kimi bu şəkil İsmail bəyin əslində öz şəkli deyil.
Kazım Kazımzadə 10 il Qəbələdə insanlarla görüşür və onun təsəvvürünü bu cür yaratmışıq. Həqiqətən də İsmail bəy öz əsərində öz haqda yazır və sənə elə gəlir ki, məsələ bu şəkildə o. Amma İsmail bəy öz şəklinə baxmayaraq ki, Peterburqda axtarmışıq, Polşada, Qəbələdə onun bir şəklini tapmamışıq. Amma İsmail bəy haqda yenə bu otaqda da maraqlı məlumatlar verə bilərəm. Gördüyünüz kimi bu xəritə, deməli, İpək üstündə işlənmə xəritədir və həmin xəritənin 1906-cı ildə çəkilibdir. Bu xəritədə İsmail bəyin qardaşları ilə olan torpaq sahəsinin xəritəsidir. Bax, həmin dövrdə ki, Rusiya gəldik Azərbaycana, sonradan torpaqlarına başladı, kəndçilərin torpaqlarını alıb ona buna verməyə. İsmail bəy bütün bu torpaqları yazdırdı öz adına. O, Rus təbəsi olduğuna görə o torpaqlar hamısını öz üstünə yazdırdı ki, deməli, bu torpaqlar onda başqa adama satıla bilməzdi. Və İsmail bəy hansısa bir kəndçinin torpağını, güya sən mənə bu yaxşılıq elədin, bu kömək elədin, bu torpağı sənə bağışlayıram. Bax, bu vəziyyətdə, deməli, həmin torpaqları bağışlanma yoluna hər kəndçinin torpağını təzən özünə bağışladı. Və bu yoluna o torpağı başqa adamların əlindən keçməkdən qurtardı. İsmail bəy çox dil bilirdi. Bizim dediyimiz, biz bildiyimizə görə 7 dil bilib olur. Deməli, fransız dilini bilib, rus dilini bilib, türk dili bilib, fars dili bilib, ərəb dili bilib. Və amma o həmişə deyirdi ki, öz həyat yoldaşı Bikə xanıma, mən çox təəssüf edirəm ki, mən ləzgi dilini öyrənmədim. Bu onun deməli, bizə gəlib dillə çatıb. Yəni, biz bu sözü sonralardan onun haqda danışılan bəzi sözlərdən eşidirik. Və bu əsərlər görürsünüz, burada artıq ərəb fars dilində olan əsərlərdir. İsmail bəyin dövründən qalıb. Amma onun o qədər böyük kitabxanası olub ki, həmin dövrdə o boyda kitabxana bəlkə heç kimdə olmayıbdır. Amma mən bayaq qeyd elədim ki, onun kitablarının əksəriyyəti yandırılıb. Yalnız bizə nə gəlib çatıb? Nağıllar. Heç bir siyasi məqsəd güdməyən kitablar. Bu uzun yolu Şəkidən bura qət eləmişsiniz, gəlmişsiniz. Hər halda o biraz da orada mənə olan diqqət var, hörmət var. Ona görə mən başa düşürə bilirəm bunu. Əziyyət çəkmişsiniz. Həm də ki, çox sevinirəm ki, mənim mən yarım vətən deyərəm orada. Şəkidə də mən çox olmuşam. Elə ömrümün yarısı Şəkidə, Ağdaşda. Ağdaşda doğulmuşam, amma Ağdaşda çox az olmuşam. Elə Şəki cəmaatına mənim çox böyük hörmətim var. Ağdaşdan Şəkini mən müqayisə eləmərəm heç vaxt. Şəki cəmaatı çox həssas cəmaatdır. Hər çox tez duyan, duyğulu cəmaatdır. Sonra da mənim Şəkidən Baxtiyar kimi dostum olubdur ki, mən o rəhmətə gedib getdi, mən elə bildim ki, Azərbaycan boşaldı. Baxtiyar o formada Azərbaycanın oğlu idi. Dedi, Şəkidə doğulmuşdu. Amma deyərdim ki, hələ Azərbaycanda yox. Bütün şərqdə sevilən bir şairimiz idi Baxtiyar bizim. Allah rəhmət eləsin ona. Yəni, onu demək istəyirəm ki, Şəki mənim üçün başqalarından çox yaxındır. Çünki həm rayonumuz sərhəddə elə gediş-gəliş, həm Ağdaşda nə qədər Şəkili görürəm, Şəkidə nə qədər Ağdaşlı görürəm. Bu gediş-gəliş də çox mehribanlıq olubdur. Hətta qohumluq var. Mənim bir bacım qızı yaşayır orada. O da yoldaşı oradan idi, rəhmətli Xalid müəllim. Hər barədə Şəkinin yaxşılığı barədə danışa bilərəm. Heç oradan xoşa gəlməz bir şey bilmirəm, eşitməmişəm də mən. Allah həmişə yaxşı eləsin Şəkini. Şəkillərin ürəyi istəyən kimi eləsin Şəkini. Və Şəkillər özləri də ürəkləri istədiyi kimi yaşasınlar, onu arz eləyirəm Şəkillər. Buradan Profesör Nurəddin Nizayovla bərabər, Bəxtiyar Vahabzadə ilə bərabər biz Şəkiyə getdik, Şəkidə Azərbaycan şəhərlərini dolaşdıq. Mən Şəkiyi də çox sevdim. Şəki Bəxtiyarın şəhəridir və tarixdə də
ben okumuşam yani Şəki barəsində və İran'da onu bazen tanımazlar, Şəki deyirlər ona. Halbuki o Şəkidir, Şəki deyirlər. Mən her zaman Şəkiyi görmek isterim. Sizin böyle Şəkidən kalkıp buraya gelmeniz, benimle müsahibə aparmanız benim için çok hoş bir vakadır ve çok ben bundan hoşlandım ki benim sesim Şəkidə de işitilecek, selamım Şəkililere de çatdırılacaktır ve benim Azerbaycan'ın bütün şehirlerinde o cümleden Şəki ahalisine sağlık ve başarılar dilerim. Şəki günden güne güzelleştirir. Ne kadar Xan Sarayı ne güzeldir. Ne güzeldir. Bu güzellikleri bakıp doymak olur. Ben teşekkür ederim Şəkinin belə abadlaşmasında, gözəlləşməsində iştirak edən mənə çox təşəkkürümü bildirirəm. Arif Abdullahzadə 1940-cı ilin 5 aprelində Şəki şəhərində Ziyalı ailəsində anadan olub. Atam Abdullayev Əbdürrəhman Şəkinin qabaqcıl öndə gedən ziyalılarından biri olub. O, ədəbiyyatla məşğul olub, əsas dövlət işlərində işləyib, ictimai işlərlə məşğul olub. Onun Şəkinin ictimai həyatında böyük rol oynayıb. O, onun ziyalılığı nəticəsində bizim ailədə, o ədəbiyyata olan həvəsi nəticəsində bizim ailədə ədəbiyyata maraq böyük olub. Mən qardaşım Azərbaycan Dövlət Universiteti adlanırdı. Orada filologiya fakültəsini bitirib. Əvvəla Şəkidə 8 il 10 nömrəli məktəbdə oxuyub. 10 nömrəli məktəbdə 8-ci sinifi bitirəndə o vaxt da 54-cü ildə oğlan məktəbləri və qız məktəbləri birləşdi. Oğlan, qız bir yerdə oxumalı oldu. Ona görə də 11 nömrəli məktəbdə 9-cu, 10-cu sinifi oxuyub və orta məktəb atestatını 11 nömrəli məktəbdən alıb. Sonra filologiya fakültəsinə daxil olub. Filologiya fakültəsini bitirdikdən sonra akademiyada əmək fəaliyyətinə başlayıb, Nizami adına Azərbaycan Ədəbiyyatı Muzeyində işə başlayıb. Onu bir ildir ya belə qısa müddət işlədikdən sonra yenə də Nizami adına Ədəbiyyat İnstituna, Akademiyanın Ədəbiyyat İnstituna elmişçi vəzifəsinə girib. Ta elmişçilikdən şöbə müdürlüyünə qədər bütün ömrü boyu, bütün 40 illik fəaliyyətini orada davam elətdirib. Onu orada elmlər namizədliyi dissertasiyasını Qafur Qantəmirdən yaradıcılığından, o repressiya uğrayan satirik yazıcılardan nümayəndələrindən biri idi. Onun haqqında elmlər namizədi adı almaq üçün dissertasiya müdafiə eləyib. Sonra əsas o novatorluq və üslub Azərbaycan poeziyasında bu mövzuda işləyib. Ondan sonra 77-ci ildə o deməli neçə yaş olurdu? Heç 40 yaşı olmamışdı gərək ki. 77-ci ildə doktorluq dissertasiyası müdafiə eləyib və o monoqrafiyası Şairlər və Yollar adlı monoqrafiyası çapdan çıxıb, o burada deyil, onun Bakıda evimizdədir. Ondan sonra şöbə müdürünə qədər vəzifəyətləsində ucalıb və ölüncə də şöbə müdürlüyündə olub. O, elmi fəaliyyəti ilə yanaşı, əsasən o həmişə ona, həm dramaturgi ilə məşğul idi, iki piyesi onun Şəki
Dövlət Dram Teatrında oynanılıb, Agillər və Evlərin Axşamları. Sonra 5 romanı çap olunub. Buna baxmayaraq, o özünü ancaq şair hesab edirdi. O ancaq şairliyinə daha çox üstünlük verirdi və deyirdi ki, mən şair Arif Abdullazadəyəm. Elmi monografiyaları o nə çəkdi, nədir, Rəsul Rızanın yaradıcılığı haqqındadır və o monografiyasına görə ilk dəfə Rəsul Rıza mükafatını alan Arif Abdullazadə olub. Ondan sonra şair Cəfər Cabbarlı. Ona qədər Cəfər Cabbarlının ancaq dramaturgiyası işlənmişdi, poeziyası haqqında əsər yazılmamışdı. İlk dəfə o yazıb şair Cəfər Cabbarlı monografiyasını çap elətdirib. Ondan sonra qalan kitabları hamısı şeirlər kitablarıdır. O, seçilmiş əsərləri çap olunub. Onun sonra nədir, Moskvada Svet Abşerona, Segida Vsyudy kitabları, Segida Vsyudy, Svet Abşerona Moskvada o dövr Azərbaycan şairinin Moskvada kitab çap elətdirməyi müşkül məsələ idi. O çox mübariz idi. O həyatda ancaq öz yaradıcılığı ilə məşğul idi. Yaradıcılığına görə də o ailə həyatında qurmadı. Hərdən mən güləylənəndə ki, vaxtında evlənsəydin, evladların olardı. Deyirdi ki, mənim evladlarım, mənim kitablarımdır. Bu, o Sovet dövründə bilirsiniz ki, kitab çap elətdirmək nə qədər çətin idi. Senzura var idi, nəşriyyat cəmsi Azərbaycanda 3 nəşriyyat var idi. Azərnəşir, Gənclik nəşriyyatı, bir də Maarif nəşriyyatı. İllərlə orada növbə olurdu. O çox əzabla, əziyyətlə kitablarını çap elətdirirdi. Hər dəfə kitabı çap olunanda onun üçün elə bir ki, doğrudan da dünyaya evladı gəlib. Böyük sevinci hissi keçirdirdi. O elmdə böyük nailiyyətlər eləmişdi. O 5 monografiya bütün elmi ədəbi yaradıcılığına məşğul olmaqla yanaşı, elmi yaradıcılığına məşğul olmağa elə bir ömür gərəkdir. Ondan onun da çox səmərəli. O demək olar ki, o heç vaxtına qənaət eləyə bilmirdi. Ancaq günü yaradıcılığına keçirdi. Çağırırdılar onu, televiziyalar dəvət eləyirdi. Deyirdi ki, mən vaxtım nə gəzir, gedim saatlarla dayanım. Az TV-də o çox verilişlərə dəvət olunub, səhər görüşləri, ondan sonra onun haqqında neçə dəfə verilişlər gedib. O, Az TV 2 dəfə onun haqqında film çəkib, 60 illiyində, 70 illiyində çəkəndə artıq o həyatda yox idi. 62 yaşında vəfat elədi, xəstələndi. O vəfat eləməmişdən qabaq mənə vəsiyyət elədi, bir papka verdi, dedi ki, bunun içində mənim sonuncu 10 ildə yazdığım şeirlər toplanılıb və Fikrət Sadıq da buna redaktorluq eləyib. Mənim bir dənə xahişim var ki, bu kitabı məndən sonra çap elətdirərsin.